qorxu nədi bilməzlər, qızaqlı igidləri. Qəlbimizdə başqadır, hər birinin öz yeri. İlk könüllü, ilk şəhid, qəhrəman Tural oldu. Onun nakam həyatı hələ qönçəykən soldu. Tanış olun bu bəylə, qəhrəman Xeyir bəylə. Döyüşdü igid kimi, qayıtdı şəhid kimi. Səfərbərlik edərək döyüşə getdi Şamil. Ordunun harayına Şamil tək yetdi Şamil. Öz kəndinə qazi tək geri qayıtdı Şamil. Bu savaş alnımıza yazılmış yazı oldu. Çağırışçı İbrahim döyüşdə qazi oldu. Qazimiz Röyalın da arzuları çin oldu. Yurdumuz zəfər çaldı, qəlblər sevinçlə doldu. Düşmənin üzərinə hücuma keçdi Tərlan. Sanki ova şığıyır, qıy çəkib göydə Tərlan. Vətən deyib hayqırdı, baş leytinant zəkada. Pəhləvan tək görülüdür, həm iki de zəkada. Zəfərə imza attı bizim kapitan Xəzər. Düşmənə verməz aman, onun başını əzər. Düşmənə vurdu zərbə, kəşfiyyatçımız Rəşad. Cəsur əməlləri ilə o tarixə yazdı ad. Simran qalxdı savaşa, vətənin dar günündə. Başın dağlardan uca bu millətin önündə. Qələbədə adı var bizim igid surətin, vətənin keşiyində o dayanmışdır mətin. Döyüş zamanı elçin özünü salıb o da, şanlı qələbəmizə imza atmışdır o da. Döyüşlər başlananda Araz səfərbər oldu. Mənfur düşmən önündə əyilmə sipər oldu. Ayaz da döyüşlərdə düşmənə oddurdu qan, onun tək oğullarla fəxr edir Azərbaycan. Döyüşlər başlananda Niyaməddin də əlbət doğma vətənimizə canbaşla etdi xidmət. Vətənin dar günündə savaşa qalxdı mihman, İgid cəngavər kimi vermədi yada aman. Vətən dedi İbrahim çılğınca haydıraraq, o da uğur qazandı, düşmən səddi yararaq. Hər şey vətən üçündür deyən igid mübarək, sənin zəfər bayramın mübarəkdir mübarək. Məhəmmədin ayağı düşərli yüngül oldu, o cəbhəyə gedən gün döyüşə son qoyuldu. O məğrur igidlərin arzulla tək, nazin tək, mərd müəllimləri var. Aslanın kölgəsində yatan da aslan olar. Vətən müharibəsi qalxanda hər bölgədən olduğu kimi Qəbələdən də və Qəbələnin yeni Caxlı kəndindən də döyüşçülərimiz, oğullarımız səfərbər oldular. Onların içində şəhid olanlar da, qazi olanlar da oldu, sağ salamat gələnlər də və hələ də vətən keşiyində duranlar da var. Allah Taala vətən keşiyində duran əskərlərimizə öz nəzərində saxlasın, öz pənahında saxlasın. Şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Şəhid valideynlərinə isə Allahdan səbir diləyirəm. Onlar tək o valideynlərin yox, bütün vətənin oğullarıdırlar. Onu da qeyd edim ki, Əşrəliyev İbrahim səfərbər deyildi, o çağırışçı idi. Həqiqi hərbi çağırışçı və o müharibənin ön xəttində ağır yaralanaraq, minəyə düşüb ağır yaralanaraq qazi olub. Allah hamıya şəfa versin, bütün qazilərimizə. Amin.